Mənə şah əsər lazım deyil. Rəssamlıqdan bir o qədər də başım çıxmır. Təcrübəm yoxdur. Mən hakiməm. Tənqiçi deyiləm. Bir saat vaxt bəs edər? Bəli, möhtərəm hakim. Yaxşı. Onda hər ikinizə də eyni ləvazimatlar verilib. Belə. Əgər əlavə sualınız yoxdursa, uzatmayaq. Mrs. King, Mr. King, məhkəmə sizi gözləyir. Mr. King? Hə, mən fikrimi toplamağa çalışıram. Gözləyirəm, ilham pərim gəlsin. Yaxşı, ilham pərinizin 58 dəqiqəsi var. Mr. King, əşək qaydasındadır. Ay, zibil. Çiynimdə keçmişdən qalma ağrılarım sızlamağa başladı. Əzəllərimdə biraz problem var. İltihablanmasın deyə müalicə alıram. Ay, sən. Məncə, bugün rəsm çəkə bilməyəcəm. Münsiflər heyəti bütün məsələlərdə Margaret Keane-in lehinə hökm verdi. Böhtan, emosional stres və nüfuzuna zərər vermək ittihamlarının hamısından qalib çıxdı. Təbrik eləyirik. Təbrik eləyirik, Margaret. Təşəkkür eləyirəm, çox sağ olun. Margaret, bu rəsmi necə adlandıracaqsınız? Eksponat 224.